It's a kind of magic. You fail. Mate, oh, I'm so sorry. I thought there was time. He just pulled out. I don't have time to stop. Well, come on, mate. It was a simple mistake. Nope. Videoya baxdığınıza görə hər birinizə ayrıca sağ ol deyirəm. Və onu bildirim ki, siz ürəksiz, cansız siz. Və bu mənim ilk belə montajımdır. Buna görə də fikirlərinizi bilmək olduqca vacibdir mənim üçün. Əgər videonu bəyəndinizsə, nəyinirik? Videonu like edirik və kanala abunə oluruq. Sağ olun, növbəti videoda görüşərik.